Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramında Muxtar Respublikada əmək bazarının tələblərinə cavab verən müasir tipli peşə təhsili müəssisələrinin təşkili nəzərdə tutulub. Dövlət proqramının icrası ilə əlaqədar Naxçıvan Muxtar Respublikası Ali Məclisi tərəfindən 2024-cü il 7 may tarixində Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyinin tabeliyində olan peşə təhsili müəssisələrinin fəaliyyətinin təkmilləşdirilməsi haqqında fərman imzalanıb. Fərmana əsasən Naxçıvan Texniki Peşə və Sürücülük Məktəbi Publik Hüquqi Şəxsi və Naxçıvan Şəhər Peşə Liseyi birləşdirilərək onların bazasında Naxçıvan Dövlət Peşə Təhsil Mərkəzi Publik Hüquqi Şəxsi yaradılıb, Şərur və Orduba Texniki Peşə və Sürücülük Məktəbləri isə Peşə Liseyinə çevrilməklə Publik Hüquqi Şəxs statusu verilib. Fərmanın icrasının təmin edilməsi məqsədi ilə Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti tərəfindən 3 iyun 2024-cü il tarixində sərəncam imzalanıb. Sərəncamın icrası ilə əlaqədar olaraq Təhsil Nazirliyi tərəfindən müasir tipli peşə təhsil müəssisələrinin nizamnamələri və ştat cədvəlləri tərtib olunmuş, layihə və təkliflər aidiyyatı üzrə təqdim olunmuşdur. Həmçinin dövlət proqramının icrasının davamı olaraq, cari ilin sonuna dək peşə təhsil müəssisələrinin hər birində qəbul planında verilən ixtisaslara uyğun bir emalatxananın qurulması və peşə təhsili gənclərinin sayının artırılması nəzərdə tutulmuşdur. Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyi tərəfindən əmək bazarının tələbləri nəzərə alınaraq peşə təhsili müəssisələrimizdə 600-ü dövlət sifarişi, 100-ü ödənişli olmaqla müxtəlif ixtisaslar üzrə 2024-2025-ci tədris ili üçün 700 yerlik qəbul planı tərtib olunub. Təhsil Nazirliyinin tabeliyində olan peşə təhsil müəssisələri ölkədə fəaliyyət göstərən digər peşə təhsil müəssisələrinə uyğunlaşdırılaraq 6 aylıq, 1, 2, 3 və 4 illik ixtisasların tədrisini nəzərdə tutur. Qeyd edək ki, peşə təhsili üzrə mühasibat uçotu, restoran və mehmanxana işinin təşkili və idarə edilməsi, elektronika kommunikasiya sistemlərinin istismarı, binaların tikintisi və istismarı, nəqliyyat vasitələrinin texniki istismarı ixtisasları üzrə təhsilini başa vuran tələbələr subbakalavr ixtisas dərəcəsi alacaqdır. Cari ildən etibarən ilk dəfə olaraq Naxçıvan Muxtar Respublikasında yerləşən peşə təhsili müəssisələrinə işə qəbul prosesi də mərkəzləşdirilmiş müsabiqə vasitəsilə aparılacaq. Müsabiqə çərçivəsində Muxtar Respublikada yerləşən peşə təhsil müəssisələri üzrə 30 ixtisas fənn müəllimi, 30 istehsalat təlim ustası və 5 yüksək texniki peşə təhsil səviyyələri üzrə vakansiya elan olunması proqnozlaşdırılır. Qeyd edək ki, peşə təhsil müəssisələrində ixtisas fənn müəllimi və istehsalat təlimi ustası kimi çalışmaq istəyən şəxslər 22-29 iyul tarixləri arasında portal.edu.az elektron portalı vasitəsilə qeydiyyatdan keçməlidirlər. Həmçinin peşə təhsil müəssisələrimizdə ixtisaslar üzrə ümumi təhsil, tam orta təhsili verən ümumi təhsil fənləri də tədris olunacaqdır. Həmin fənlər üzrə 38 vakansiya müəyyənləşdirilmişdir. İxtisas fənn müəllimləri və istehsalat təlimi ustalarının işə qəbulu müsabiqəsi, elektron ərizələrin qəbulu, təqdim edilən məlumatların müsabiqənin şərtlərinə uyğunluğunun müsabiqə komissiyası tərəfindən yoxlanılması, test imtahanı, vakant yerlərin seçilməsi və müsabiqə mərhələlərindən ibarətdir. Ərizələr təsdiq edildikdən sonra 2 avqust tarixində keçiriləcək test imtahanında ümumi 40 bal və daha yüksək nəticə göstərən müraciətçilər vakant yerlərin seçiminə buraxılacaqlar. Namizədlərə maksimum 8 vakant yer seçmə imkanı veriləcək. Peşə təhsili müəssisələrinə ixtisas fənn müəllimlərinin və istehsalat təlimi ustalarının işə qəbulu müsabiqəsinə qanunvericiliklə müəyyənləşdirilən müvafiq tələblərə uyğun namizədlər müraciət edə bilər. Namizədlərə aid tələblərdə orta ixtisas və ya ali təhsilli və ixtisası üzrə istehsalat və xidmət sahələrində ən azı 1 il əmək stajı olan şəxslər və peşə, orta ixtisas və ya ali təhsilli ixtisası üzrə istehsalat və xidmət sahələrində ən azı 5 il əmək stajı olan şəxslərin qəbulu nəzərdə tutulub. Xosrov İbrahimov, Xanım Rüstəmzadə, İlqar Məmmədov, NTV xəbər.